Gələm şikayət edirəm, deyir gözlə gözlə, hasanızdan gözləməliyəm. Baxdı, mən xəstəyəm. Hasıq ya o düşmənlərin pensiyasını verirlər, düşənləkini kəsirəm. Mən ölməliyəm. Afsuzandan nə qədər dolanmalıyam. Kanalımıza Şirvan şəhər sakini Böyük Ağa Nərmanov müraciət edərək deyir ki, o 2012-ci ildən 2-ci qrup əlil olaraq pensiya alırdı. İndi isə onun pensiyasının haqsız yerə kəsdiklərini və dolana bilmədiyini deyir. Şikayətçi artıq 5 aya yaxındır ki, pensiya ala bilmədiyini və həkim komissiyasından keçdiyi halda isə hələ də gözlə dediklərini bildirir. Vətəndaş Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayevə müraciət edərək kömək istəyir. Biz də Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Mən Nərmanov Böyük Ağa, Göçək olan oğlum. 2012-ci ildə vərəm xəstəliyi ilə pensiya çıxmışam. İkinci qrup 50-lim, ağciyər xəstəsiyim. İş qüvvəmdə ki, yoxdur. Hara gedirəm də mümkündür. Mənim işləmənin günlük imkanım yoxdur. Təngə nəfəs deyil, mənə boğulur. Yol gedəndə də boğulurum. İkinci qrup özüm ağciyər xəstəsiyim. Bakıyın rəyinlə getdim, aldım. Bu Bakıyın rəyidir bu. Əlimdə tutduğum kağız Bakıyın rəyidir bu. Alarca baba bu Bakıyın rəyidir. Bu isə burada yatdığım, bu mədədəki yatmalısan banisada. Banisada yatdım, banisadaki bu banisanın rəyidir bu. Boyuzlu bu üzlüdür bu. Burada ki, mənim bu iş qüvvəm olmadığı haqqında o çıxdığım meclisəyə görəcək. Arayışımdır, verilmə, əlimdədir, hal-hazırda dokumentimi saxlayıram. Sizdən xahişim oldu ki, 5 aydır mən pensiya almıram. Mənim pensiyamı təsdiqləyəcək. Hara gedəm imkansızdır, iş qüvvəm yox, az susuz qalıram orada burada. Mənə baxanım yox, canım yox. Sizdən Sahil Babayev, xahişim olsun, mənə bu təsdiqləyəsiniz ki, mən pensiyamı alam. Neçə aydır ki, ala bilmirsiniz? 5 aydır mən pensiya almıram, vəziyyətim də pisdir, donanışım yoxdur. Gəlsinlər, müayinə edəlləsinlər, yoxlasınlar, ağ ciyərimin biri yoxdur. Daşlaşman gedir məndə. Ağ ciyər xəstədir, verəməm mən. Verəmədə ki, hal-hazara geçsəm pis bax. Hara gedirəm, şikayət edirəm, deyir gözlə gözlə, hasanızdan gözləməliyəm. Baxdı, mən xəstəyəm. Asıq ya o düşmənlərin pensiyasını verirlər, düşənləkini kəsirlər. Mən ölməliyəm. Afsuzandan nə qədər dolanmalıyam. Hasanızdan nə qədər almalıyam. Sizdən xahiş edirəm, mənim bu pensiyamı təsdiqləyin. Bax, dokumentanda mən xəstə adamam, dolana bilmirəm, dolanışım yoxdur.